Salam, hörmətli dinləyicilər, hörmətli abituriyentlər, hörmətli şagirdlərim. Bildiyiniz kimi hal-hazırda virus təhlükəsi olduğuna görə epidemiyaların qarşısını almaq məqsədi ilə məktəblərimiz bağlı elan olunubdur. Mən ev şəraitindən gücüm çatdığı dairədə sizlərə kömək etmək məqsədi ilə bununla üçüncü dərsimi aparırım. Bugünkü mövzumuzda biz energetik mübadilənin mərhələlərinə aid bəzi məsələləri nəzərdən keçirəcək. Birinci məsələmiz belədir. Şimdi bunları biraz yaxından çək, qoyun şagirdlər görə bilsin. Test nömrə 1. Energetik mübadilənin oksigenli parçalanma mərhələsində 67,2 litr oksigen sərf olunmuşsa, neçə mol ATF sintez olunmalıdır? Bildiyiniz kimi, orqanizmdə hüceyrələr dinamik struktura malikdir. Hüceyrə canlının quruluş və inkişaf vahididir. Onun daxilində daim bioloji sintez prosesi gedir. Yəni assimilyasiya və disimilyasiya prosesləri gedir. Bunlar vahid maddələr mübadiləsinin bir-birindən ayrılmayan iki cəhətidir. Assimilyasiyasız disimilyasiya əksi ola bilən bir proses mövcud deyildir. Bu proseslərə uyğun olaraq qəbul imtahanlarında ayrılan enerjinin miqdarını hesablamaq məqsədi ilə qəbul imtahanlarında çalışma məsələlərində məsələ həlləri salırlar. Bu məsələləri aşağıdakı qaydada formatda icra olunmalıdır. Energetik mübadilənin bildiyiniz kimi birinci mərhələsi oksigensiz mərhələdir. Yəni hazırlıq mərhələsidir. İkinci mərhələsi oksigensiz mərhələdir. Üçüncü mərhələsi isə oksigenli mərhələdir. Bizim məsələmizdə isə energetik mübadilənin oksigenli mərhələsi tələb olunub. Oksigenli parçalanma mərhələsində 67,2 litr oksigen sərf olunmuşsa, neçə mol ATF sintez olunmuşdur? Ona görə deməli süd turşusunun yanma reaksiyası və 36 mol ADF və 36 mol H2O ilə birlikdə olan reaksiyasının cəmindən 36 mol ATF, 6 mol karbon qazı və 42 mol su ayrılıbdır. Bildiyiniz kimi, bax burada mən onu qeyd etmişəm. Bu glikozanın quruluşudur. 2 mol adenozin difosfat turşusu, 2 mol H3PO4, 2 mol süd turşusu və bunun davamı artıq burada bizdə bu məsələdə tələb olunur. Məsələnin təlliyindən görünür ki, biz aşağıdakı əməliyyatları aparmalıyıq. Burada 6 mol alınıbdır. 6 vurulsun. 22,4. 6 vurulsun 22,4'da. Alınıbdır 36 mol ATF. 36 mol ATF. O ikisi alınıbdır. Yəni 6 mola uyğun olaraq. 67 isə bizim məsələnin şərtində verilib. 67,2 litr verilibdir. Orada isə X-dir. Oradan X-i tapırıq. X bərabərdir. İndi əməliyyatları artıq qısaldıq və 18 mola gətirəcək. Birinci test eləlilik olur. Demək cavab 18-dir. Test 2-də bitki fotosintez zamanı 66 qram karbon qazı udubsa nə qədər, yəni neçə litr normal şəraitdə oksigen qazı buraxmışdır. Fotosintez günəş şüasının təsiri altında bitkinin yaşın xloroplastlarında gedən bir prosesdir. Onun yekun tənliyi, şərti yekun tənliyi biz aşağıdakı kimi yazırıq. Karbon qazı plus H2O üzərinə gəlinsin. Alınır da deməli C6H12 oksigen 6 plus 6 mol oksigen. Burada da 6-ni qoyaq, burada da 6 qeyd edək. Bu fotosintezin deməli tənliyidir, yekun tənliyidir. Fotosintezin yekun tənliyinə diqqət etdikdə deməli verilmiş məsələ 66 qram karbon qazı verilibdir. Onu burada qeyd edirik. X qram ayrılan oksigenin miqdarıdır. 6 vurulsun 44. Bu 44 karbon qazının moliyyət kütləsidir. Onu da birlikdə cəmi eləyəcək. 264. 264. Burada da 6 mol oksigen ayrıldığından 6-nı vuracaq. Deməli 22,4. O da bərabər eləyəcək. Deməli
6 4'ün neçə eləyəcək? 6 4-ün 24 2 yadda 6 2-nin 12 o da bir 13 6 2-nin 12 o da bir 13 elə deyil mi? 133 tamamda 4 134 tamamda 4 134 tamamda 4 İndi burada 264-də alırıq 134-dan onda 4 66-da gramda x gram x bərabərdir 33 tam onda 6 33 tam onda 6 Bu cavabda görə D variantı doğrudur. O bir misalımız var. Demək, test istər. 4 mol ATF turşusunun 4 mol ADF turşusuna çevrilməsi zamanı azad olan enerjinin miqdarını təyin edin. Bildiyiniz kimi ATF, adenozin trifosfat turşusu orqanizmdə mitoxondriyada ən çox istifadə olunan enerji mənbəyidir. Bunun deməli su ilə qarşılıqlı təsirindən yazırıq ATF üzərinə gəlsin H2O bu da bu ADF-ə çevriləcək ADF-ə çevriləcək fosfat turşusunun 1 molu ayrılır və 40 kilojoul enerji ayrılacaq 1 mol ATF-də 1 mol ATF deməli 1 mol ATF-də ATF-dən 1 mol ADF-ə keçiddə 1 mol ADF-ə keçid üçün deməli 40 kilojoul enerji sərf olundu. 40 kilojoul enerji sərf olundu. İndi burada 4-dən söhbət gedir. 4 molda da olacaq x. 4 molda x. İndi x tapırıq. X bərabərdir 4 vurulsun 40. 4 vurulsun 40 da bərabərdir 160 olacaq. 160 olacaq. Burada 160 yazılmıyor. Burada 180 yazılıb Y variantı. Sonra molekul kütləsi 2300 olan molekul kütləsi 2300 olan 23100 olan zülal molekulunun kodlaşdırılması üçün nə qədər nukleotid tələb olunur? Bu məsələni həll etməkdən ötürü burada bizə M zülal verilib uşaqlar. M zülal bunu yazırıq burada rəqəmi götürür 23 1100 götürür, 100 götürür. Sonra 1 amin turşusunun kütləsi bərabərdir 110 qəbul olunur. Amma yadda saxlamaq lazımdır ki, bu 1 amin turşularının zülal zəncirində birinci və sonuncu zülalın fərqləri vardır. Bu yalnız peptid rabitədə 2 amin turşusu arasında olan zülalın 1 amin turşusunun kütləsidir. Ona görə bir amin turşusu üçün kodlaşdıracaq. Bir amin turşusu üçün kodlaşdırır. Tapdığımız hansı ki 23100-ü bölək 23100-ü bölək bu 110-a 100 ona bölək bunun nəticəsi eləyəcək deməli 210 İndi 210-da da x götürəcək. 210-da x götürəcək. X bərabərdir 210 vurulsun 3. O da bərabərdir 0 3 1 3 3 2 6 630. A variantı. Bu misalda isə deməli glikozanın tam yekun tənliyidir. Yəni glikoza plus 6 mol oksigen, plus 38 mol ADF, 38 mol H2O4, 38 mol ATF alınır. 6 mol karbon qazı, 44 mol su. Bu artıq yekun tənlik hesab olunur. Yəni burada oksigenli və oksigensiz mərhələdə iştirak edən tənliklərin cəmidir. 36 ATF molekulu bildiyiniz kimi oksigensiz mərhələdə alınmışdır. Oksigenli mərhələdə alınmışdı. İkisi isə oksigensiz mərhələdə. İkisi toparlananda 38 edir. Ona uyğun olaraq yazırıq. Deməli 38 mol
ATF işte görünürsünüz alınıb, ATF. Burada alınıbdır. Bizden mesela onu soruşur ki, bu 38'in neçəsində oksigenli de alınıbdır. Məlumdur ki, kim alınıbdır, kim alınıbdır. O da burada görünür. Bak, bak bu tənliyə diqqət edin, burada ikisi alınıb. Kim alınıbdır? 57 isə məsələnin şərtindədir. Bu x-a bərabərdir, x bərabərdir. Deməli, 3 mol. 3 mol. Yəni 3 molu oksigensiz mərhələdə alınıbdır. Sonra 38 mol ATF-dən, deməli 36-sı oksigenli mərhələdə. Oksigenli. Oksigenli də alınıbdır. Yenə də 57-də x qoyuruq. X bərabərdir. 54-ü isə oksigenli mərhələdə alınıbdır. Mənim telefon nömrəm aşağıda verilibdir. Disiplinalı uşaqlar götürsün. Son sözümü deyim. Çox hörmətli şagirdlər. Lövhənin olmamağı, çevik hərəkət edə bilməməyin, geniş diapazon olmadığı üçün bu ardıcılıqlarda bəzən çaşqınlıqlar yaranır. Bunları izinli hesab edin. Mən sizin qulluğunuzda hazıram. Burada sizin üçün hazırladığım bütün bölmələr, yəni və aid məsələlər vardır. O telefon əlaqələri ilə mənimlə əlaqə saxlayıb. Deməli, biokimya bölməsinə aid testləri hər hansı birin müraciət edə bilərsiniz. Bu onların cavabı sizə çatdıra bilər. Diqqətinizə görə sağ olun.